Salam dostlar, hər vaxtınız xeyir olsun. Sabah inşallah 1 iyun uşaqlarımızın bayramıdır. Mən də sabah çox işim olar deyə yeni işlərim gəlir. Allahın köməkli ilə dedim bu günləri gedim, uşaqlara nə lazımdır aldım. Allah bütün uşaqlarımızı qorusun, Allah onları düşməndən uzaq eləsin. Uşaqlarımıza canımız qurban. Məncə hər ana bunu eləyər. Sabah uşaqlarımızı hamımız sevindirək. Çünki biz onlar üçün bu həyatda yaşayırıq. Mənim üçün mənim uşaqlarım birinci yerdədir bu dünyada. Yəni mənim ailəm, mənim uşaqlarım. Allah pis insanları bizdən uzaq eləsin. Yaxşı insanları qarşımıza çıxarsın. Öpürəm sizi. Yaxşı ki varsınız dostlar. Həmişə yanımdasınız. Mən də halal zəhmətimlə qazanan insanam. Yəni bu günləri getdim, nə lazımdı uşaqlarıma aldım. Ən sevdiyi şirniyyatdan tutmuş, sokundan tutmuş hər şey. Paltar zad da hələ onlara almışam, zakaz eləmişəm. İnşallah gətirərlər, onları da onlara göstərərəm, çox sevinərlər. Siz də alın, belə sevindirin uşaqlarınızı. Öpürəm sizi, hələlik dostlar.